Mən Elvir Əskərzadə idmançının mətbəxində. Sizə lavaşda saat hazırlayacağım. Bunun için bize lazım olan ərzaqlar lavaş, mayonez, xiyar, kaynadılmış köç, kaynadılmış toyuq əti və duzlu xiyar. Zövqə görə duz və istiyor. Ətini didəcəyik salata görə. Futbola 13 yaşımda gəlmişəm. Bizim evimizin yanında, Lənkəraniyəm özüm, Lənkəranda qalırıq. Bizim evimizin yanında stadion var idi. Orada qızlar futbol oynuyordu. Mən də öz evimizdən gördüm, marağım artırdı onlara. Birinci evden icazə vermirdiler, sonra çok istirdim diye gedirdim məşqlere. Ancak yayda gelirdim, çünkü o vaxt ders olmadı, derslerimi oxuyordum diye. Sonra yavaş yavaş oyunlara katıldım, biz oyunlara geldik Bakıya. Orada milli komandan məhdisi Siyasət Əskərov beni görüb bəyənmişdi, boyuma göre, özüm qapıcıyam. Bəyənmişdi, elə oradan da bizə dediler, birinci nənəm razı olmadı. Sonra klub məhdim gəldi evə, nənəmcili razı saldı. Evdə gəldim, futbol akademiyasında qalmağa başladım. 5-6 ildir orada qalıram, özüm təhsil klubunda oynayıram Bakının. Gürcüstan klubuna seçmələrə getmişdim. Koronavirusa görə orada oynamağım alınmadı, yəni yollar bağlı olduğu üçün oraya gedə bilmədik. Hal-hazırda təhsildə oynayıram. Bizdə də çempionat yoxdur, hal-hazırda virusla bağlı, inşallah düzələr. Tez bir zamanda başlayalım. Bu saati birinci dəfə sizə hazırlayıram. İnternetdən baxmışam, çünki daha maraqlı bir şey olsun istedim. Normal, adi salatlar onu səmişə hazırlanır, görürük. İnternetdən baxmışam sizə görə. Öyrənmişəm, indi sizə hazırlayıram. İnşallah yaxşı alınır. Ləvəngidir, çünki özüm də Lənkəran olduğum üçün daha çox o yeməyi sevirəm, bir də aş. Ümumiyyətlə, belə xarici mətbəxlərə baxanda, ən çox Azərbaycan mətbəxini bəyənirəm, çünki mənə doğmadı. Yəni, biz xarici zborlara falan gedəndə çox da yiyə bilmirəm orada yeməklər, çünki yaddır o yeməklər mənə. Öz yeməklərimizi daha çox sevirəm. Xarici ölkələrə çox getmişik, turnirlərə getmişik, Avropanın seçmə mərhələsində olmuşuq, iştirak eləmişik. Ən çox Türkiyə, bir də Malta çox xoşuma gəlib. Maltanın çox balaza yerdi, dənizin qırağında qaldıq deyə. Bir də orada çox yerli mətbəxi var idi, çox yeməklər var idi. Ən çox toyuq əti falan yerdim, çünki daha çox bizim yeməklərə oxşuyurdu. Belə amma Türkiyədə daha yaxşıdı, çünki yeməkləri bizim yeməklərimizə daha yaxındı deyə oran yeməklərini daha çox yeyirəm. Bir də Montenegro desini yiyə bilməmişdim, çünki daha çox xaricdə donuz əti falan olur, onu da biz yiyə bilmirik təbii ki. Ona görə də bəzən yemək yemək olmur xaricdə, yəni daha yaxşı qidalana bilmirik. Belə makaron falan yeyirik, o da hər yerdə eyni olduğu üçün.
şəhərə gəzməyə çıxırıq, məşqlərdə deyirik, gülürük. Çünki pozitiv olanda daha çox yaxşı olur. Komandamızın keyfi əhval yerində olur və oyuna daha yaxşı hazırlanırıq. Çıxıb gəzəndə də kollektiv gəzirik, hamı bir-birinlə danışır, deyir, gülür. Yəni, belə olur. Komanda yoldaşlarımızdan indim, daha çox mənim başıma gəlib bu hadisə. Almanya'da zbordan qaydanda, aeroportda sumqa daşımaq üçün arabalar olur. O arabanın üstündən belə üstünə sallanıb gedəndə arabanın təkərləri qalxmışdı, yıxılmışdı yerə. Hamı da mənə gülmüşdü. Ondan sonra elə indi də həmişə deyirik, gülürük bunu. Yəni qızlar mənə deyir, gülür ki, yadında yıxılmışdım arabadan. Biz klub oyununda, Qəbələ ilə oyunda olanda mən dizimdən zədələnmişəm. Yəni dizim boşluğa düşmüşdü, əməliyyat olmuşdum ondan sonra. Müalicə elədilər, dizim düzəlmədi, sonra əməliyyat oldum. Əməliyyatdan sonra 6 ay falan məşqə çıxmadım. Yəni qoymurdular, icazə vermirdilər. Sonra yavaş-yavaş qaçmağa başlayırdım. Fitness edirdim ki, əzələlərimi gücləndirim. Elə yavaş-yavaş məşqlərə başladım. Sonra bir il demək olar ki, oyunlara falan çıxmadım. Normal məşq eləmirdim. Bir ildən sonra Avropa çempionatına çıxdıq Türkiyədə. Türkiyədə çıxdıq. Elə orada düzdür. Biz xarici komandalar baxanda daha zəifik. Niyə? Çünki onlarda futbol çoxdan yaranıb, amma bizdə daha gec yaranıb. Yəni, onlar daha profesionaldılar bizə baxanda. Biz onlardan daha aşağıyıq, amma çalışırıq biz, stafımız, yəni hamı bizə görə çalışır ki, daha yaxşı olaq. Yəni, əlimizdən gələn ən yaxşısını eləməyə çalışırıq. Çünki yəni, bu idmanı seçmişiksə, ölkəmizin himnini, bayrağını gedir, bütün xarici ölkələrdə qaldırırıq, yəni, ölkəmizi təmsil edirik. Azərbaycan futbolundan qapıcı olaraq Emin Balayevi çox yəni, xoşlayıram. Yəni, o sastav deyildi də, ilk 11-likdə əvvəl durmurdu. Sonra bir oyunu ilə yəni, daha yaxşı oldu və ondan sonra ilk 11 olmağa başladı da. Ona görə də çox xoşuma gəlir Emin Balayevin oyunu. Xaricilərdən də Dexeyan bəyənirəm. Əslində, xarici qapıçıların çoxu yaxşıdır, hamı səhv eləyir. Sonra biz onların səhvinə baxırıq, yəni onlardan öyrənirik. Çünki onlar böyükdür, profesionaldır. Onlara baxırıq, onlardan öyrənirik, məhçilərimizdən öyrənirik. Yəni, xaricidə futbol daha yaxşıdır. İnşallah, mən arzu edirəm ki, mənim kimi bütün qızlar, yəni futbolda oynayan qızlar xarici komandalarda oynasınlar, daha profesional olsunlar. Yəni, orada hər şey tam başqadır. Yəni, Avropaya gedirik, görürük. İnşallah, hamıya qismət olar. Maraqlı gəlir daha çox mənə Real Madrid'in Barcelona'nın oyunu, Juventus'un oyunu, orada Ronaldo'ya girə. Juventus'un oyunu. Futbol seçməsəydim, riyaziyyat müəllimi olmaq istəyərdim, ya da polis, yəni uşaqlıqdan arzum oydu. Sonra futbola gələndə istər-istəməz insan dərslərinə yaxşı oxuya bilmir, məktəbə çox gedə bilmirdi, məsələn, daha çox məşq edirdi. Elə vaxt olurdu ki, gündə iki məşqimiz olurdu, zborlarda olurduq, dərs oxuya bilmirdi falan. Ona görə də futbolçu olmasaydım, ya riyaziyyatçı olardım, riyaziyyat müəllimi, ya da ki, polis olardım. Birinci, əlbəttə ki, hamı qınırdı ki, futbol nədir, qızsam, oxu, dərsini oxu, yaxşı universitetlərdə oxu, yaxşı yerlərdə işlə. Yəni, nənəm də deyirdi, babam da deyirdi, hamısı deyirdi, bacım, qardaşım. İndi bacım hal-hazırda evdir, Belarusiyada yaşayır, universitet oxuyur, qardaşım da kolleci qutarıb. Amma əvvəl idmançı idi o da mənim kimi, taekwondoçu idi, düzdür, amma idmanla məşğul idi. Belə əvvəl qınırdılar, əlbəttə ki, dərsini oxu. Çox ağıllısan, dərs oxumaq yaxşıdır, oxu, ağıllı ol, ali savadlı ol, amma qismət futbolumdur, çünki sevirdim futbolu, daha çox marağım var idi, oynamaq istəyirdim. Şükür, indi oynayıram, indi də bu yerlərdəyəm. İnşallah daha yaxşı yerlərdə olarıq. Yəni, buna görə də müəllimlərimə təşəkkür edə bilərəm ki, həqiqətən də bir qapıçı kimi mənə seçəndə
belə top tutmağı da bacarmırdım. Boyuma görə bəyənmişdilər və ondan sonra üzərimdə çox əziyyət çəkiblər ki, bu yerlərə gəlib çıxın. Necə deyirlər ki, futbol qız işi deyil, çox işdə deyə bilirlər ki, bu qız işi deyil falan. Amma əgər istəyiriksə bir yerdə bir işin üzərində o uğurla addımlamaq istəyiriksə, həqiqətən də o işi sevərək görməliyik və düşünürəm ki, insan öz istədiklərinin arxasında getməlidir. Çünki həqiqətən də bu həyatı biz yaşayırıq. Bizim yerimizə başqası yaşamır və gələcəkdə biz sevdiyimiz işlə məşğul olacaq. Yəni bizim həyatımız olacaq bu. Ona görə də istəyərdim ki, hamı öz istədiyi işlə məşğul olsun. Yəni oxumaqdır, hansı işdə işləmək istəyirsə onu oxusun, onu işləsin. Qalan oyunum deyə bilərəm ki, Xorvatiya ilə oyunumuz oldu, Xorvatiya millisi ilə. Biz onda turnirdə idik 17 komandası ilə. Xorvatiya millisi yəni çox güclü komandadır. Onda da biz yəni o qədər də professional deyildik demək olar ki. Biz hamı deyirdik ki, ucuzasız, 3 dənə top, 4 dənə top, 5 dənə top. Amma biz həmin oyunu çıxdıq komanda olaraq. Həmin o Xorvatiya ilə 3-1 vurmuşduq. Yəni çox sevinirdik. Turnirin birincisi olmuşduq həmin yəni turnirdə. Moldovadaydıq, səhv eləmirəmsə. Yəni, o turnirdə çox yaxşı idi. Bir də ən pis oyunum, mənim pis oyunum deyə bilərəm, Almaniya ilə oyun. Çünki dizimdən əməliyyatdan sonra birinci dəfə idi ki, oyuna çıxırdım, rəsmi oyuna çıxırdım. O da Avropa çempionatının oyunları idi. 6-0 uduzmuşduq. Çox çətin oyun idi. Düzü birinci səhəm 2-0 idi, daha yaxşı oynamışdıq. İkinci səhəm komanda olaraq yorulmuşduq, təcrübə falan. 6-0 uduzmuşduq. Yəni, ən mənim üçün məyus olduğum oyun o idi ki, komandama kömək edə bilməmişdim. Uşaq vaxtı gimnast olmaq istəyərdim həmişə. Nə bilim, marağım vardı daha çox. Amma indi ən çox tenis. Yəni, maraqlı gəlir mənə. Sorsu tenisdə, belə tenisdə, yəni çox xoşuma gəlir. Telefonda oyunlarında oynayıram. Belə zborlarda bizdə tenis olur. Qızlarla tenisdə oynayırıq. Yəni, daha çox maraqlı o gəlir, yəni tenis. Həm də tenisin məncə daha çox reaksiyadır, biz qafıslarda reaksiya lazımdır. Ona görə daha yaxşıdır tenis. Bəyənirəm tenisi. Belə deyim də, mənə Avropanın, yəni bir tutduğum bir klub yoxdur ki, bu klubda oynayım. Yəni istəyərəm ki, yəni bizim çempionatımız daha zəifdir, yəni xaricə baxanda. İstəyərəm ki, hansı xarici ölkənin, hansı daha yaxşı klubunda oynayım ki, orada daha professional olum və daha çox təcrübə yığım. Yəni daha yaxşı yerlərdə, hamı kimi mən də oynamaq istəyərəm. Bu Türkiyə klubu ola bilər, yəni birinci balacadan başlamaq lazımdır. Mən hələ ki, Azərbaycanda oynamışam təkcə. Rusiya klubları ola bilər, Almaniya klubları ola bilər. Vidalanmamızın bəli nəzarət edirlər. Daha çox, çox da yağlı yeməklər yemirik, makaron belə yeməklər yeyirik. Mən də kök, əslində mən yeyirəm, mən şirini çox sevirəm. Yəni şirniyyatsız qala bilmirəm. İdmançı deyirlər, çox şirniyyat yeməz. Amma mən şirniyyatsız qala bilmirəm, çünki kilo ilə bağlı bir problemim yoxdur, rahatam. Həm də mənə deyirlər elə ye, kökəl, rahatdır mənə. Yəni, istədiyim şeyi yiyə bilirəm, qidalana bilirəm. Çox kremli sevmirəm, amma belə bütün şirniyyatlar, daha çox şikolatlı şirniyyatları çox sevirəm. Xiyarət yoqadan keçirəndən sonra suyunu sıxsa daha yaxşı olar, çünki salatımız sulu olmasın.
En yaxşı yemek pazarı olan bilmirəm kimdir. Bir dənə Aysun Əliyeva bizdə evlidir. Yəni belə mən dəvət edə bilmirəm. Çünki futbol akademiyasında qalıram. Orada da yəni bizə yemək gətirirlər akademiyadan. Mən yemək pişirə bilmirəm. Yəni belə hazırlayaram. Yəqin ki öz evim falan olsa, amma olmadığı üçün qızlara hazırlaya bilmirəm. Olur, qonaq gedirik, məsələn, hansısa qızın evinə, o hazırlayır. Yəni, bizim yanımıza hazırlanmır da, bəlkə də maması hazırlayır. Yox, demir ki, mən hazırlamışam. Aysun gildə olmuşam, Aysun hazırlayıb mənə yemək. Mərci pişirmişdi mənə, bir də qreska səhvələməmsə pişirmişdi. Birinci dəfə idi mərci hazırlamışdı, yəni mənə dediyinə görə. Amma çox gözəl hazırlamışdı. Mən ən çox ev yeməklərinə üstünlük verirəm. Niyə? Çünki akademiyada qaldığım üçün daha çox belə restoran yeməkləri falan yeyirdik biz, yəni makaron falan, amma elə vaxt olur ki, evdə kartuşka qızartması, nə bilim, kotlet, onlar daha dadlı gəlir mənə, daha çox xoşuma gəlir. Mən deyərdim ki, yəni çəki ilə problemi olan insanlar altdan sonra yemək yeməsələr daha yaxşı olar. Biz həmişə deyirlər ki, səhər yeməyi kök etmir, səhər yeməyinizi yaxşı yeyin. Yəni səhər yeməklərini, günorta axşam yeməklərini yesinlər, amma daha çox meyvəyə üstünlük versinlər. Suya, meyvəyə üstünlük versinlər daha yaxşı olar. Çünki su artıq çəkini götürür və altdan sonra yemək yeməsələr daha yaxşı olar ki, çəkidən əziyyət çəkir. Düzdə elə insanlar var ki, yeməksiz qala bilmir, yəni başa düşürəm onları, deyə bilərəm, çünki mən necə şinyas qala bilmirəm, onlar da yemək sər halda qala bilmirlər. Amma yəni sağlam olmaq üçün sağlam qidalanmaq lazımdır. Yeməyimizə fikir verməliyik, yağlı yeməklər çox yeməməliyik. Çəkinmədən qoya bilərlər, amma həqiqətən də bacarıqlı uşaqlar varsa, yəni onları itirməsinlər, çünki Azərbaycan futboluna həqiqətən də lazımdır gələcəkdə. İnanıram ki, bizim futbolumuz xaricdəki futbol kimi daha gözəl olacaq, yəni buna inanıram. Çünki həqiqətən də bizim federasiyamız, müəllimlərimiz, biz özümüz əziyyət çəkirik, yəni çalışırıq ki, hər dəfə daha yaxşısını eləyək, daha yaxşısını göstərək, ölkəmizin adını daha yaxşı yüksəklərdə tutaq. Necə ki, xaricdəki futbolu tərifləyirlər, Azərbaycan futbolunu da istəyərik ki, elə tərifləsinlər. Azərbaycan futbolu da göz önündə olsun. Oğlan komandalarından müəllimlərimiz çox oyun salır. Çünki oğlanlar fiziki olaraq daha güclüdürlər, daha cəhdlidirlər. 15, 16, 17 yaşda oğlanlarla oyunlarımız olur. Yəni, uduzduğumuz da olur. Elə vaxt olur ki, 0-0 ya da 1-1 olur. Elə vaxt olur, uduruq. Elə vaxt olur ki, müəllimimiz bir komandaya 4-5 dəfə oyun salır ki, yəni o komandaya öyrəşirik. Uduzmuşuqsa birinci, ikinci oyun. Sonra ya qələbə qazanırıq, ya 0-0, 1-1 olur. Yəni, daha yaxşı oluruq. Məncə oğlanın oyun salmaqları daha yaxşıdır, yəni müəllimlərimiz də elə düşünür ki, oğlanın oyun salanda, yəni qız komandasına baxanda daha güclüdürlər, daha cəhdlər deyənə bizə də çox xeyir olur. İndi köşümüzü artıq qutarırıq, tövqədən keçirdik qutarırıq, bundan sonra duzlu xiyarımızı balaca-balaca doğrayacaq, sonra üzərinə mayonezi əlavə edib qarışdıracaq, sonra isə əsas işə keçəcəyik.
Pandemiya ilə bağlı çalışıram ki, daha çox, yəni insan çox olan yerlərə getməyim. Məcburiyyətdən marketə falan getdiyim olur. Ora gedəndə spirt, maska, üstümdə həmişə spirt olur, maskamı çıxartmıram. Çünki hamı daşıyıcısı ola bilər bu virusun, yəni təbii halda əlbəttə ki, heç kim yəni özünü sortalamayıb ki, mən virus olmayacağım. Yəni insanlara da məsləhət görərdim ki, özlərini qorusunlar, əgər onlarda virus varsa çölə çıxmasınlar. Çünki çox görürük ki, virus var deyənə, yəni çox da böyle vezlərini almırlar, çölə çıxırlar, amma onlar bilsin ki, o virusu yəni böyüdürlər, daha çox yaralar. Çünki yaşlı insanlar, uşaqlar var. Kiminsə immuniteti bu virusu qaldıra bilməz. Ona görə də məsləhət görürəm ki, insanlara özlərini qorusunlar və çalışsınlar, bacardıqlara qədər çölə çıxmasınlar. Oyunumuz olduğu gün, məsələn, səhər duranda çalışırıq yumurta, smetan, belə qidalanaq səhər. Oyundan qabaq spagetti ətlə yeyirik, mal əti, langeti yeyirik daha çox. Oyundan qabaq ki, oyunda yəni deyirlər güc verir, həm də ki, həzm daha rahat həzm olunur. Oyun sonrası oynadığımız oyunun paltar dəyişmə otağında bizə meyvələr, çay, şirniyyat falan qoyurlar ki, oyundan sonra yəni çox oynayan qaçan oyuncular acır, yəni, enerji itirir. Enerjini də oyundan sonra bərpa eləmək lazımdır. Ona görə də çalışırlar ki, bizə meyvə, su, çay, hər şey qoyurlar. Oyundan sonra yəni ürəyi, kimin ürəyinə istəsə götürüb qidalanır ki, itirdiyi enerjini ən azı bərpa eləyə bilsin azından. Xarici oyunlar zamanı, məşqlər zamanı ən xoşuma gələn stadion Antalya'da olub. Çünki stadion yanında məscid var idi və hər məşq zamanı azanın səsini eşitmək çox gözəl idi. Yəni, mənim çox xoşuma gəlirdi. Artıq saatımızı yekunlaşdırırıq. İndi duz istiyot, mayonez əlavə edəcəyik. Asan saatdir. Məncə hamı bunu evində hazırlaya bilər rahatlıqla. Gələcəkdə, yəni evlənəcəyim insanla ailə quracam, onun istədikləri yəqin ki olar. Amma bu dəqiqə həyatımda biri var və mən başa düşür hal-hazırda futbolumu oynayıram. Evlənəndə bilmirəm necə olacaq, nə olacaq. Amma düşünürəm ki, inşallah yaxşı olar. Mənim də valideynlərim mənə qınayanda mən çox pis olurdum ki, mənim yanımda olmurlar, mənə dəstək olmurlar. Mən övladımın, yəni övladım hansı peşəni seçsə, onun yanında olaram ki, yəni tək o xoşbəxt olsun. Çünki o həyatı mən yaşayamayacağam, o yaşayacaq. Saatımızı lavaşın üzərinə yayırıq. Yaydıqdan sonra üzərinə bir dənə lavaş qoyacaq. Üç dənə lavaşı üst-üstə belə qoyacaq. Mən çox paytaxt salatını sevirəm, yəni uşaqdan daha çox sevdiyim salatdır, məncə onu sevməyən yoxdur. Hətta mənim iki məşq yoldaşım var, onu sevmir. Mən, yəni, ilk insandırlar ki, görürəm ki, paytaxt salatını sevmirlər. Yəni, ondan uşaqdan o salatı sevmirlər.
qaşı sıx-sıx bükdükdən sonra rahat-rahat doğrayırıq. Lavaşda salatımız hazırdır. Nuş olsun.